Yüksək texnologiyalı yuxarı ətraf protezləri ilə təmin edilən müharibə veteranları arasında ilk dəfə stolüstü tennis yarışı təşkil olunub. Heydər Əliyev ilinə həsr edilən yarışda müharibə ilə əlaqədar əlliyi olan 8 nəfər mübarizə aparıb. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin təşkilatçılığı və Stolüstü Tennis Federasiyasının dəstəyi ilə keçirilən yarışda iştirakçılar sertifikat və medallarla təltif edilib. Qeyd edək ki, 2020-ci ilin dekabr ayından indiyədək 404 müharibə iştirakçısı 421 yüksək texnologiyalı protezlə təmin olunub. Bu, onların aktiv həyata qayıtmasına, idman bacarıqlarının nümayişinə, hətta idman yarışlarında iştirak etmələrinə imkan yaradır. Bundan əvvəl isə müasir aşağı ətraf protezləri ilə təmin olunmuş müharibə veteranları arasında futbol yarışları təşkil edilib. Bu yarışın özəlliyi məhz onun iştirakçılarındadır. Gördüyünüz kimi iştirakçılar bizim vətən müharibəsi və 1-ci Qarabağ müharibəsi qaziləri, veteranları, yuxarı ətraflarını itirmiş, amputasiya uğramış və yüksək texnologiyalı protezlə təmin olunmuş iştirakçılardır. Və bu qazilərimiz hər birimiz üçün, xüsusən də gənc nəsil üçün bir örnək və nümunə ola bilərlər ki, bunların həyat sevgisi, bunların əzmkarlığı, bunların iradəsi imkan verib ki, bu qısa müddətdə nəinki həyata geri dönsünlər, özünə qulluğu təmin eləsinlər, hətta gördüyünüz kimi aktiv həyat sürsünlər, idman növləri ilə məşğul olsunlar. Yeni Azərbaycan